Olur, o da olur. Üç-dörtünü çəkdirən də olur, belə də olur, kiloyla alan da olur, optoboy alan da olur. Hər cür insan gəlir də bazara. Hə, hər cür insan gəlir. Azərbaycanda iqtisadi vəziyyətin pis olmağı ilə bağlı bazarda sorğu keçirdik. Sorğu zamanı məlum oldu ki, hətta qiyməti 1 manat olan kartof soğanı dənə ilə alanlar var. Ətraflı video sorğuda. 8-10 il olan. Keçən ilə bu il arasında fərq var satışlarda? Bahalaşma barədə. Və ümumiyyə satışda fərq var? Var, var. Az miqdarda. O qədər. Gün ərzində o qədər. Hə, gün ərzində olur 3 dənə, 4 dənə. Məsələn, baxır, deyir, imkanım çatmır, mən üçün az çəkinir, 3 dənə, 5 dənə. Nə bunlar da qoyur? Bəli, bu halaşma ilə bağlı gəlir, baxır, deyir ki, qan eləmir də, məsələn, az çəkinir. Məsələn, 3 dənə çək, 5 dənə çək, belən çox olur. Nə qədər fərq var keçənlikdə? Belə deyək ki, bir 15-20 qəpik keçənlikdə bu ilkində aptava qiymətlərdə fərqlər var. Sizcə bunun səbəb nədir? Bunun səbəb belə gətirmək olar ki, nə bilim, mən də yaqın hər bir şeydə var. Başına ona qarşıb gedirik. Gətsin də. Bağlaşma bu yaqın əkinlər, dişinlər hamı. Yaqın ki, rayonlarda əkinlər azalır, yoxsa nədir, bax belə qiymətlər qalxır. Sizcə ümumi gəlirlərinizə təsir edir? Əlbəttə. Ümumi gəlirə də təsir. Ucuz olanda biz çox sata bilirik. Bax olanda sata bilmirik. Biz onsuz da ki, onun üstünə az bir miqdarda pul qoyub satırıq. Keyfiyyətində nə fərq var? Yox, keyfiyyətində heç bir fərq yox. Mal, hə, madər həmin mallardır, həmin zonan mallardır. Haradasa verir 20 ilə yaxınlar. Keçən ilə, ondan əvvəlki ilə bu ilki arasında qiymətlərdə fərq var? Soğanda fərq var. Yox, kartofda elə də yoxdur. Alışverişdə hə, alıcılıq qabiliyyəti biraz zəifdir. Nədə görürsünüz? Bunu valla nədə görə bilərik. D-klas yandı, D-klasa görə yollar bağlandı, ona görə gələn olmadı. Bir də ki, belə də, yəni, bu keçid devridir. Yəni, təzə qutarı gəlir, köhnə də hələ qutara qutardı. Ona görə biraz qiymətlərdə fərq var, inşallah o da düzələsdir. Olur, o da olur. Üç-dörtünü çəkdirən də olur, belə də olur, kiloyla alan da olur, optoboy alan da olur. Hər cür insan gəlir də bazara. Hə, hər cür insan gəlir. Belə deyim də, keçən illər mübarisədə bir qapı çıxılır, yoxsa həmişə var idi? Alıcılıq qüvvəsi demək olar ki, ən çox böyük marketlərə açıldığına görə zəifliyibdir. Belə bazar-bazardır da, yəni hər cür alveriləyən gəlir bazara. Yəni heç bir problem yoxdur. Amma böyük marketlərin çox ziyanı var bazarda. Bir 20 il var. 20 il var. Azmaz, elə belə. O da indi müvəqqəti olan şeydir. Qayıdıb düşəcək, hər şey düzələcək, nizamlanacaq. Arasında 10 qəpi, 20 qəpi belə fərq edir. İndi soğandır, məsəl üçün, bəyəxləri 3 kilo, 4 kilo, 1 manat idi, indi 1.50-yə. Köhnə soğan. O da nizamlanacaq. Təzə soğan çıxacaq, hər şey yerinə alır. Alıcılar biraz zəifdir də. Bu D-klas yanandan sonra biraz bazara gəlib gedir, zəifdir. İstəyən var. Hamısını da yola verir. Yox, yüzdə bir hay. Əvvəllər də olurdu, yoxsa olanda olur da, indi adamdır, gəlir deyir ki, mənə bir kartof çəkir, bir lazımdır. Beləsi var 10 kilo alır, məsəl üçün. Elə yola verirsən, gedir. Elə böyük fərq yox? Yox, yox. Bəli, fərq var. Nə qədər fərq var? Nələrdə fərq var? Nə qədər qatar? Nələrdə, budur ki, xanım, alıcı qabiliyyəti çox azdır, zəifdir. Həmi alıcı qabiliyyəti biraz zəifdir, çoxdur. Malın fərqi bahalığına görədir, ucuzuna gəldi, bazara gəlməyənə görə nə qədər nə boyda fərq verdim. Ona görə də biraz da marketlərimiz evlər yaxın olduğuna görə imkan vermir. Yəni 11-ə 12-ə kimişdir. Onun üçün də bazarda düzdür. Nə qədər marketlərdə olsa, amma Vasmoy bazarın yerin 3.50-yə. Vasmoy bazarın yerini yəni nə qədər olsa verən yoxdur. Yəni belə də insanlarımız da maaş cəhdindən, nə bilim,
pul cədindən, yəni imkan yoxdur ki, elə gəlib dediyim malları alsın. Mallar çox bahalıdır. Çox baha gəlir. Məsələn, pomidordur 3 manatdır, pomidor var 4 manata var, pomidor var 1.50-yə var. Hər malın öz qiyməti var. Amma nə qədər qıraq yerlər açılsa da çoxlu, Azərbaycanda Vasmoy bazarı birinci yerdə. Ucuzluqda, keyfiyyətində, hər bir şeyində. Bəli, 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 olur. Əvvəlki illərdə də olurdu, sizlərin daha çox olur? Yox, bir daha çox olur. Yəni, insan müştərinin öz qüvvəsinə baxır. Nə qədər lazımdır, nə qədər ehtiyacı var, onları alır, aparır. Yəni, onda da fərqi yoxdur, deyirik, nəsindən lazımdır, götürür. Fərq yerlə göyə qədər, yerlə göyə qədər fərq var. Nə qədər fərq var, məsələn? İndi bax ki, alver yoxdur, heç nə. Bu, diklas yanından bəri alverimiz yoxdur, Diana. Bəli, fərq var, alıcılarda da fərq var. Olur mu ki, hansısa bir alıcı gəlsin, hələsə bir dərə, iki dərə, belə çəkmişdir, iki dərə? Olur, olanda olur. Ne olur ki? İndi daha çox olur da. Bir dərə, nəyinə bağlı görüşürsünüz? Qiymətlərin artımından dolayıdı, yoxsa nəsə başqa? Yəqin ki, kasıbçılıqdan. Bir pulun azlığından, yaşayışın çətinləşməsindən belə bir şey. Nə olur da, indi qış vaxtlardır. Biz biraz qıtlıq da, ona görə də qiymətlər biraz yuxarı olur. Məsələn, alıcılarda fərq var, yəni əvvəlki? Yox, yaxşıdır, bil. Keçən nisbətən bil yaxşıdır. Ya. Olur ki, hansısa müştəri gəlir, nədənsə tək istəyir, dəməyini almaq istəyir. Yox, elə şey görməmişim. Yox, elə şey yox. Ha, kilodur, yarım kilo ola bilir hərdən.